Aziz Sublaytlar, ilk önce de her birinizi salamlıyorum. Çok duygulu dengeler geçirdik. Çok hassas dengeler geçirdik. Danışmak çok çetindi ama şerefliydi tabii ki. Her birinize derin hürmet ve ihtiramımı bildiririm. Ve ben oradan başlamak istedim ki ilk növbede Bay Filmin bütün rehberliğine, bütün heyetine derin teşekkürümü bildiririm. Çünkü şehitlerin hatırasını ebedileştirmek, onları yaşatmak bizim hepimizin borcudur. Onlar unutulmayacak. Onlar bizim tarihimizdir. Onların her biri bizim tarih sayfamızın, tarih salnamemizin en güzel, en uca değerli zirvesidir. Ve o değerleri koruyup saklamak da bizim her birimizin borcudur. Aziz Sumgaytlar, böyle bir ifade var. İnsan ölenden sonra onunla tanış olmak olar mı? Olarmış. Ben İldar'ı sonra tanıdım. Onu onun ailesiyle tanıdım. Fatma Hanım'ın timsalında, güzel babaların timsalında tanıdım. Ve kendimde böyle bir tac bulundu. Öyle bir taç ki, hiç vakti alınmaz. Mübeddes bir taç. O tacı buradan da İldar'ın hayat yoldaşı Fatma Hanım'dı. Çünkü hakikaten de bu halkın, bu milletin, bu oğlu da kızı da kahramandı. Oğullarımız tırnağıyla düşmenin gözünü geçti. Analarımız başın sağ olsun vatan deyip evlatlarını bu vatana kurban etti. Kızlarımız, gelinlerimiz, öz hayat yoldaşlarının ermağan koyup gittiği, evlatları erseye getirerek, büyüterek, ismetle yaşadı ve onları yaşattı. Bu güzel halkın, bu güzel değerleriyle bu vatan basılabilir mi? Etiyemiyor. Telli ana 45 yıl ömrünü təhsilə verir. 45 yıl müəllimliyə edir. Neçə nəsillər yetişdirir. Telli ana özü də bilirdi ki, necə bir oğul döyüdürdü evində. Qəhraman oğul döyüdürdü evində. Elə bir oğul ki, içi dolu məhəbbət idi. Çünki o məhəbbət öz ailəsindən alırdı. Elə'nin bacısının dediği ifadeni hiç unutmuram. İsteyirəm ki bizim burada oturan balalar hiç zaman unutmasın. Biz her gün süfrə arxasında oturup günümüz necə keçdi deyə söhbət edərdik. Bax o söhbətlər idi. Ötürülən dəyərlər o söhbətlər idi. Zərrə-zərrə Telyanından, Eldarın atasından, bacı qardaşdan ötürülən dəyərləri. O dəyərlər bitməmişdi deyə siz sonradan ailə olub bir yerə yığışanda da söhbətləri davam edirdiniz. Və ailəni ailə edən də, vətəni vətən edən də, oğlu oğlu edən də həmin dəyərli söhbətləri. Mən filmə diqqətlə baxdım və çalışdım ki, İldarı biraz da dərindən tanıyım. Əslində, İldar böyük bir məhəbbət içində yaşadan insan olub. Baxın, ananı, atanı, ailəni sevən, həyat yoldaşını, uşaqlarını sevən, hərbi işi sevən, insanları sevən, bu insanın içində böyük bir sevgi olub. O sevginin ən böyüsü vətən sevgisi olub. Elə bir uca bir vətən sevgisi ki, onu şəhidliyə qovuşdurub. İldar hərbi xidmətdə həkim kimi fəaliyyət göstərib. Görün, onun əlinin şəfası ilə nə qədər insanlar həyata qayıdır. Həm də İldarın əlində
Ne kadar bizim oğullarımız dünyasını değişti. Kim bilir, son sözünü belki de Eldar'a deyirler. Eldar da o sirri, o sevgi içinde, dahilinde taşıyıp özünü aparır. Ama ben bir şey demek istiyorum. Aziz Sumbayatlar, ben istemiyorum bizim anaların gözünden yaşasın. Ben istemiyorum bizim güzel babalarımızın gözünden yaşasın. Onlar, bakın, görün necədir ölkənin, vətənin yollaklarıdır. Bakın, Eldar hansı günü dünyasını dəyişir. 18 oktyabr Milli Müstəqilliyin bərpası günü. Eldar həm də müstəqilliyə pay qoyub getdi. Onun da payı var o müstəqillikdə. Bayaq, gözəl qızımızın dediyi sözlər atam mənə hədiyə almışdı. O böyük hədiyələrin ən böyüyü isə onun sənə hədiyə etdiyi azad Azərbaycandır. Müstəqil Azərbaycan. Sən o ölkədə şərəflə, ləyalətlə yaşayacaqsan, böyüyəcəksən. Sən o ölkədə atan kimi, bəlkə də arzun həkim olmaqda həkim olacaqsan, istədiyin ixtisası seçib böyüyəcəksən. Bax, bizim bundan sonraki ən böyük vəzifəmiz də bundan ibarətdir. Əziz Sumqayıtlar, əziz uşaqlar, əziz balalar, mən burada o qədər böyük dəyərlər gördüm ki, bir ailə dəyərindən danışdım, bir də məktəb və müəllim dəyərindən danışmaq istəyirəm. Yanımda oturan Xalidə xanım göz yaşı bulamadı. Onun qəlbinin sevgisidir, istisidir. Onun bu cürə tövrəlidir. Rüxsarə xanım buradadır, neçə illərdir tanıyıram. Bilirəm ki, o göz bəbəyi kimi qoruyub saxlayan Eldarın balalarını və bundan sonra da hər zaman dəstək olacaq. Və hər zaman